Investaz Investor şirkəti sizi salamlayır. Amerikan Federal Ehtiyat Sistemi çərşənbə günü faiz dərəcəsini dəyişiklik etməsə də növbəti faiz artımı üçün iqtisadi şəraitin inkişaf etdiyini açıqlayıb. Beləliklə faiz dərəcəsi maliyyə bazarlarının gözlədiyi kimi 0,25-0,50% aralığında saxlanılıb. Lakin maliyyə bazarları mütəxəssisləri maliyyə böhranından sonra növbəti faiz artımının dekabr ayında ola biləcəyini proqnozlaşdırırlar. Məlumatın açıqlanmasından sonra dolların dünya valyuta birjalarının qiyməti qismən bahalaşsa da, bugün Asiya sessiyasında yenidən ucuzlaşmağa başlayıb. Avron dolar nisbətən məzənnəsi 1 dollar 11 25 sentə kimi bahalaşdıqdan sonra yenidən ucuzlaşmağa başlayıb. Son günlər sürətli bahalaşmanı nəzərə alaraq qiymətin yenidən 1 dollar 10.64 və 1 dollar 10.23 sentə kimi korreksiya edə biləcəyi proqnozlaşdırılır. Funtun dolar nisbətən qiyməti də 1 dolar 23.53 sentə kimi bağlaşsa da 1 dolar 22.76 sentə kimi ucuzlaşıb. Beləliklə məzənnə yenidən 1 dolar 23.34 sentin üzərində möhkəmlənərsə, əlavə olaraq 1 dolar 23.73 sentə kimi də bağlaşa bilər. Eyni zamanda bugün Bakı vaxtıla saat 14:00, 16:00 və 18:00 müvafiq olaraq Avrozonanın işsizlik səviyyəsi, Böyük Britaniya Mərkəzi Bankının faiz qərarı və ABŞ-ın xidmət sektorlarında biznes aktivliyi indeksi yayımlanacaqdır. Investaz Investor şirkəti sizə yatırımlarınıza uğurlar arzulayır.